Arıqlamaq üçün qatıq möcüzəsi. Qatığın faydaları haqqında hamımız bilirik, amma müxtəlif ədviyyatlar qatılan qatığın yel xəstəliyinin müalicəsində xeyirli olduğunu indi biləcəksiniz. Ədviyyatlı qatıq daim şirniyyat yemək istəyini azaldır, maddələr mübadiləsini sürətləndirir, artıq yağları yox edir, qəbizliyi aradan qaldırır. Təbii ki, qəbizlik problemi həll olunsa, artıq yağlar yox olsa, arıqlamaq daha da asan olar. Qatığa zəncəfil, darçın və sarı kök qatın. Həftədə 2 dəfə yiyin və artıq çəkidən xilas olun. Ədviyyatlı qatığın faydalarını tək-tək də sadalamaq olar. 1. Yel xəstəliyinin müalicəsində xeyirlidir. 2. Köpü azaldır. 3. Qarın nahiyəsindəki yağları yox edir. 4. Artıq çəkidən xilas edir. 5. Şirniyyat hərisliyini yox edir. 6. Qan dövranını sürətləndirir. 7. Ümuniteti artırır. 8. Maddələr mübadiləsini sürətləndirir. 1 kasa qatığa 1 çay qaşığı zəncəfil, 1 çay qaşığı sarı kök, 1 çay qaşığı darçın tökün. Qarışdırın. Bu qarışımı yatmazdan 4 saat qabaq yiyin. Çünki bədən gecələr yağ əridir. Ədviyyatlı qatıq gecə boyu maddələr mübadiləsini sürətləndirir. Beləcə, bədən daha çox yağ əridir. Qatığı yeyəndən sonra yatana dək ən azı 4-5 stəkan suyu oturduğunuz yerdə udum-udum için. Uşaq əmizdirən gənc analara və hamilələrə ədviyyatlı qatıq yemək olmaz. Bu qarışımı həftədə cəmi 2 dəfə yiyin. Artıq istəsəniz, əks təsir ola bilər. Ədviyyatlı qatığı yemək üçün yaş fərqi yoxdur. Qarışımı üçün qatığı evdə özünüz də hazırlaya bilərsiniz, marketdən də ala bilərsiniz. Çalışmaq lazımdır ki, az yağlı qatıq olsun. Qarışımın enerji dəyəri 130 kaloridir. Nəzərə alsaq ki, iştahlı insan gün ərzində yeməklə bərabər 2000 kalori qəbul edir, bu normal rəqəmdir. Ədviyyatlı qatıq ən gözəl pəhriz vasitəsidir. O, iştahı da normaya salır. Beləcə, insan gün ərzində müəyyən normada yemək yiyir. Özünü olduqca yüngül və çox rahat hiss eləyir. Hərəkətlərinin elastikliyi artır. Ədviyyatlı qatığın bədəninizdə gördüyü işə qabuyan mayeni misal çəkmək olar. Necə ki, tavanın dibinə hopquş yağı qabuyan maye təmizləyir, eləcə də ədviyyatlı qatıq bədəndə yığılıb qalan yağları əridir. Əgər qabuyan mayeni istifadə edərkən süngər şərtdirsə, ədviyyatlı qatıq yediyiniz müddət ərzində də idman hərəkətləri yerinə yetirmək mütləqdir. Dəstək olduğu üçün Aqat Təbii Daşlar mağazasına təşəkkür edirik.